Hər birini salamıram əzləyicilərimiz. Bugün günlərdən bazar gündür və sizlərin qarşısında mən Səma Həsənoyan və təbii ki, müxtəlif qonağımla. Mənim bugünkü qonağım Elçin Mustafayevdir. Onunla bugün biz idman sahəsi haqqında danışmaq istəyirik. Bugün ərzində ümumiyyətlə o bizə idman haqqında məlumatlar verəcək və təbii ki, öz təcrübələri, eyni zamanda uğurlar haqqında da danışacaq. Gəlin bugün onu daha yaxından tanıyaq və keçid edək suallarımıza. Xoş gəldiniz, necəsiniz? Çox sağ olun, Səma xanım. Onlar sözünüzü təqdim edin. Mən Elçin Mustafayev, 1989-cu ildə Gürcüstan Respublikası Marniyev rayonundan olmuşam. 1996-cı ildə ailəmlə birlikdə Bakı şəhərinə köçmüşük və elə həmin il orada 265 saylı orta məktəbə ilk təhsilimə başladım. 2007-ci ildə məktəbi bitirib ali təhsil yönəldik. Ali təhsil Azərbaycan Dövlət Aqrar Universitetinin mühəndislik fakültəsini qəbul oldum. 2011-ci ildə universiteti bitirib hərbi xidmətə yollandım. Hərbi xidmətdə ensali hərbi hissədə tağım komandiri vəzifəsində xidmət etdim. 2012-ci ildə qayıtdım, gəldim. Aha, lap yaxşı. O zaman ilk öncə onu demək istəyirəm ki, sizi tanıdığımıza şadam və ümid edirəm ki, növbəti dəqiqələr çox maraqlı olacaq hər birimiz üçün. O zaman keçid edək biraz idmana. Bu sualla başlamaq istəyirəm ki, sizin üçün idman nədir ümumiyyətlə? İdman mənim üçün çox şey deməkdir. Bütün həyatda qazandığım uğurların qapısının açarı idmandır deyərdim. Mən o cür görürəm. Yəni ətrafımda olan insanlar da, dostlar da, yəni məni bilir elə. Yəni nəyə görə bu açar məsələsini deyirəm? İdmanda uşaqlıqdan başlamışıq biz idmana. Əziyyət, yəni idman əziyyəti çəkərək qabağına məqsəd qoyub o məqsədə doğru irəlilədikcə və sən qabağa məqsəd qoysan və o məqsədə doğru irəliyirsən, əziyyət çəkirsən, məşq edirsən, hamı misal üçün yatdığı vaxt sən durub qaçırsan, səhər saat 6-da. Daha sonra gəlirsən evə yatırsan, durursan gün ortadan sonra bir dənə də məşq, axşam bir də məşq. Yəni həyat tərzin məşq və yatmaqdan ibarət olur. Yəni başqa heç nə, nə toy, nə şan, nə ad günləri, nə məktəbdəki yığıncaqlar ya nəsə bir başqa heç yerə gedə bilmirsən. Yəni sırf bağlı olursan və əziyyət çəkirsən ki, nəticə verim. Ona görə indiki işlərimizdə hər bir işimdə onu universitetə hazırlıq prosesində də, yəni abituriyent dövründə də, yəni qabağına məqsəd qoyub əziyyət çəkməyi mən idmanda öyrəndim. Universiteti bitirəndə, hərbi xidməti bitirəndə, yəni olduğum bütün dövrdə, yəni indiki hal-hazırda, yəni iş sahəsində belə hər bir işə idman kimi baxıram. Əvvəlcədən bir plan çizirəm və o plan üzərində əziyyət çəkərək, işləyərək, yəni hamı yorular, sən yorulmarsan da, yəni belə bir şey deyim. Yəni belə. Mən yəni sizin danışığınızdan bunu başa düşdüm ki, əgər bugün siz uğurlusunuzsa, iş sahəsində, hər hansı bir sahədə bunun səbəbi yalnız demək olar ki, idmandır. Çünki idman sizə həm uğurlu olmağı öyrətdi, həm də məsuliyyətli olmağı öyrətdi. Həmin o səhərlər qalxmağın bəhrəsini siz indi də görürsünüz və ümid edirəm ki, bundan sonra da görərsiniz. Bəs, belə deyək, ən böyük dəstəkçiniz kim idi? Ən böyük dəstəkçim atam, anam, yəni valideynlərim həmişə dəstək olub, həm maddi, həm mənəvi. Yəni hər səfərində, yəni hər qabağıma çıxan seçim verəcəyim hissələrdə öz fikirlərini deyiblər, amma mən öz üzərimə buraxıblar ki, yəni qərarı özün ver. Mən verdiyim qərarlarda da uğurlu olan da olub, olmayan da olub. Amma peşman da öyləm heç nə üçün.
Təbii ki, səhv etməsək doğruyu bilməliyik ki, nə üçün bu belədir, belədir. Bəs belə bir sualım var. İlk uğurunuz demək olar ki, 2003-2005 aralarına gedir, çıxır. İlk dəfə məktəblər arasında yer tutmuşdunuz və gəlin bu haqda danışaq, o günə qayıdaq və o günü xatırlayaq, o günü yaşayaq. Necə hiss etmişdiniz o qalibiyyət zamanı? 2003-cü ildə ilk güləşə başladığım 2003 olub. 2003-cü ildə Rövşən Aslanov müəllimin yanında idmana başlamışam, Xəzər İdman Klubunda. 2004-cü ildə məktəblər arası açıq birinciliyi deyirlər, Azərbaycan çempionatı. Yəni, həmin yarışda qalib oldum. 2005-ci ildə həmin yarış təkrarında yenə qalib oldum. Daha sonra qalibiyyətin sevincini, yəni kəlmələrlə ifadə eləmək olmur. O, yəni tamam başqa bir hisslərdir. Yəni həmin vaxt bəlkə bir müddət gedir ki, yəni sən o qalibiyyətin verdiyi sevinci heç nə ilə əvəz eləyə bilmirsən. Yəni məğlubiyyətin də acısı elədir. Təbii ki, yəni siz orada özünüzə bir məqsəd qoydunuz və o məqsədə çatdınız, ona sahib oldunuz. Ona görə o his təbii ki, heç vaxt unudulmaz. Bundan 50 il sonra belə heç vaxt unudulmaz deyə düşünürüm. Bəs belə bir sualım var. Haradasa ondan bir neçə il sonra siz getdiniz xaricə, Türkiyəyə və oradan vətənə eyni zamanda bürünc medala qayıtdınız. Yəqin ki, onun sevinci tam başqa olardı. Çünki vətəndə qalib gəlmək başqa, xaricə gedib oradan qalib gəlmək başqa. Bir şey maraqlıdır ki, təbii ki, oradakı hisslər də unutulmazdı. Amma belə düşünək, hər zaman ətrafımızdakılar oğlan olsun, qız olsun, fərqi yoxdur. Əgər təhsildən başqa bir şeylə məşğul oluruqsa, hər zaman deyirlər ki, daha çox təhsilə yönəl və orada daha çox uğurlu ola bilər. Sən təbii ki, yəqin sizin həyatınızda da elə bir insanlar var idi ki, idman sahəsinə qata bilər, eyni ilə məsələn, məhəllədə uşaqlar ola bilərdi, onlar oynayarkən, siz onlar yatarkən siz qaçırdınız, məşq eləyirdiniz və həmin gün gəldi ki, siz xaricə getdiniz və medallarla geri qayıtdınız. O zamanki insanların sizə qarşı rəftarı necə idi və necə hiss edirdiniz özünüzü? O haqda danışaq. 2005-ci ildə İstanbul'da, Türkiyənin İstanbul şəhərində Uluslararası Cumhuriyyət Kupası yarışı idi. Həmin yarışda mən bürünc medal qazandım. Yəni, o yarışdan qaydanda dostlar, sinif yoldaşlar, belə deyim, məhəllə uşaqları. Yəni, həmin ərəfə Türkiyəyə bir ancaq televizorda görürdülər onlar, yəni o ətrafımda olan uşaqlar. Yəni, mən amma oranı canlı görmüşdüm. Bu çox, çox yaxşı bir hisslər idi də, yəni kəlmələrlə ifadə olunmur. Təbii ki, o çox yaxşı hissdir. Eyni zamanda bəzən bir yola addım atırıqsa, bir yola çıxırıqsa, əgər ətrafımızdakı insanlar bizə çox güvənmirsə və sonra biz onların güvəninə əgər geri qazana biliriksə, o zamanki hisslər tam başqadır. Sizdə də elə oldu. Yəni, hər yaşda, hər yaş dövründə bu belədir. Uşaq vaxtı da, yeniyetmə vaxtı da, böyüdüyümüz vaxtı da, hər zaman. Ona görə sizi başa düşürəm və gəlin bu sualı verək, bu sualla devam edək. İndiyə kimi ən çətin qarşılaşmanız nə zaman idi və o anki hisslər haqqında danışaq, indi o çətin hisslər haqqında danışaq? Yəni, bu harici təxmini 2010-cu ilə təsadüf eləyir. Hər ikimiz gənc idik, böyüklər arasında finala qaldıq. Talih Məmmədov, mənim uşaqlıq dostum, ən yaxınımdır deyərdim. Dünya kubokunun sahibi, Avropa ikincisi, Avropa üçüncüsüdür. Yəni, həmin ərəfə o nailiyyətləri yox idi, amma yaxşı güləşən idi. Biz Bakı birinciliyinin finalına qaldıq hər ikimiz və finalda birinci-ikinci yerləri bölüşürük. Və həmin set başladı, 3 hissədən ibarət oldu, 3 hissədən oldu yarış.
yarışma. Yani birinci hissə mən 7-0 hesab ilə qalib gəldim. İkinci hissə Talih qalib gəldi. Və üçüncü hissəyə qaldıq. Və mən o qədər yorulmuşdum ki, yəni hətta o məni döşəyə çağırırdı ki, gəl, gəl, mənim əlim məni itələyirdi ki, Elçin, çıx döşəyə, yəni, taqət qalmamışdı ki, çıxıb üçüncü hissəni tamamlayım. Və həmin yarış mənim üçün çox çətin oldu. Yəni, və həmin gün özümə söz verdim ki, yəni, mən bu nəfəsi düzətməliyəm, yəni, bir də bu hala düşməməliyəm və ondan sonra düzətdiyi nəfəsi. Aha. Təbii ki, bir zamanlar bizə acı gələn şeylər bir müddətdən sonra belə gülünc hal alır. Amma mən indi hiss edə bilirəm o an nələr hiss edirdiniz, sizi çağırırlar və siz çıxa bilmirsiniz. Amma indi fərqli cür danışırsınız. O zaman belə deyək, həyatınızın bir dönəmi var idi ki, yalnız özünüzü və həyatınızı idmana damışdınız. Həmin zamana qayıdaq yenə və sizin formulunuz nə idi? Belə idman nə desək, taktika nələr idi ki, hər yarışların əksəriyyətində deyək, qalibiyyətlə oradan çıxırdınız? Taktika, yəni əsas güləş stilim mən bir fəndi görsədib, amma başqa fəndə keçmək idi. Yəni bu cür rəqibi aldadaraq. Aha, sağ göstərdiniz. Sağ göstərdib, sol vurma. Bəs bu qədər qalibiyyətdən danışdıq, keçək biraz da məqlubiyyətə. Heç məqlubiyyətiniz olubmu və bu nə zaman oldu ilk? İlk məqlubiyyət ilk yarışımda oldu. İlk məqlubiyyət ilk yarışımda oldu. Daha sonra qalibiyyətlər də oldu, məqlubiyyətlər də oldu. Qalibiyyətlərin sevinci unudulmur. Məqlubiyyəti yenə unudulmur. Sevinci nə qədər şirindirsə, məqlubiyyəti də o qədər acıdır. Məqlubiyyətlərdən, səhvlərimizdən nəticə çıxartmağı öyrəndik. Məqlubiyyətdə bir az da bərkiməyi öyrəndik. Belə. Bəs həmin ilk yarışda məqlubiyyət olmasa, sizcə sizdə nələr dəyişə bilərdi? Əgər ilk yarışmada qalib gəlsəydiniz, yəqin ki, öz güvəniniz daha çox artardı və başlayardınız səhlənkarlıq eləməyə ki, onsuz da qalib gəlirəm, ilk də belə qalib gəldim və artıq əvvəl kimi çalışmaya bilərəm. Çünki bəzi insanlarda bu cür düşüncələr formalaşır. Amma siz məqlubiyyətdən daha çox motivasiya aldınız və yıxıldığınız yerdə qalmadınız, qalıxdınız. Sizcə həmin yarışda qalibiyyət olsaydı bugünkü insan mı olardı? Məqlubiyyət, yəni bir yarışı, bir idmançı bir yarışı, bu yarışda iştirak edirsə, orada məqlub olursa, orada çətin olan məqlubiyyətdən sonra idmana qayıtmaqdır. Yəni, belə deyim, yəni sınmaqdır. Yəni, idmançı uduzur və sınır, bir də idman etmək istəmir də. Amma ki, onun uduzmaqla barışıb, o təzədən qabaqla məqsəd qoyub işlədinsə, yəni o daha yaxşıdır. Yəni o idmançılar daha böyük uğur əldə edir. Belə. O zaman keçid edək həyatınızın növbəti mərhələsinə. Bir zaman getdiniz Azərbaycana, köçdünüz, orada yaşadınız, orta məktəb, ailə məktəb deyərkən, sonra bir də Gürcistana geri qayıtmalı oldunuz. Gəlin bu dönəmə qayıdaq, nə üçün qayıtmalı oldunuz Gürcistana və bu sizin həyatınızda nələri dəyişdirdi? 2012-ci ildə hərbidən qayıtdıqdan sonra bir müddət boşda qaldım. Hərbidə, hərbçilər arasında Azərbaycan çempionu olmuşdum güləşdə. Talih Məmmədov məni çox motivasiya elədi, yəni çox dedi, çox sözlər dedi ki, gəl təzdən idmana qayıt. Və mən həmin gün idmanı qutarmışdım. Hərbidən sonra bir də qayıdıb alınacaq, alınmayacaq sözləri var idi. Yəni biz hərbi xidmətdə də bir yerdə olmuşuq. Və mənə çox dedi, gəl qayıdaq idmana. Və mən qayıtmadım idmana, Talih, amma qayıtdı o və qayıtdı, uğurlu da oldu, uğurlu da oldu. Hərbidən sonra idmana qayıdıb,
Yəni onun qədər rezultat verən, yəni az idmançı var. Yəni ondan sonra Avropa üçüncüsü oldu, Avropa ikincisi oldu, dünya kubokunun sahibi oldu, bir çox beynəlxalq turnirlərin qalibi oldu. Və mən iş həyatını seçdim. İş həyatını seçdim. İşlədi və Gürcüstan qayıtma səbəbim də Azərbaycanda öyrəndiyim işi burada tətbiq eləməkdi. Və indi hal-hazırda həmin işi qurmuşuq və işləyirik həmin işdə. Melodi Şirinliyatlar Şəbəkəsi. Və burada həmçinin onunla paralel olaraq da güləş məndən ötürü çox şey deməkdir də, bayaq yenə təkrar elədim. Yəni, o idmandan kənar qala bilmirəm. Və o, Azərbaycanda öyrəndiyim, indiyənə kimi güləşdiyim dövrdə öyrəndiyim belə deyim, idman sirrlərini indi buradakı bizim yeni yetmələrə, gənclərə öyrədirik. İnşallah ki, böyük nailiyyətlər gözləyirik. Bir komanda olaraq idmanda bir komanda olaraq işləyirik. İndi Təbriz Bağmanov var. Bizlə bir yerdə işləyən Eyşən Qocayev var. Rəşad müəllim var. Və biz komanda şəklində tələbələri yetişdiririk. İnşallah böyük nailiyyətlər gözləyirik. Və qeyd etmək istəyirəm ki, artıq 50-yə yaxın deyəsən tələbəniz Bəli. Var, gənclərlə işləyirsiniz. O zaman keçəklə Marneuliyə, Marneuldəki fəaliyyətinizə. Deməli, Yunan-Roma güləşinin ilk dəfə, yəni bu idman növü ilk dəfə Marneuldə sizdən sonra belə deyək, reallaşdı. Və maraqlıdır bu idman növü üçün, bu idman növünün inkişafı üçün nə kimi planlarınız var gələcəkdə? Yunan-Roma güləşi 2 ildir biz başlamışıq. Biz 4 müəllim işləyirik. Təbriz müəllim, Bağmanov, Təbriz Bağmanov baş məşqçimiz, Eyşən müəllim, Rəşad müəllim. Ayrı-ayrı qruplarımız var, amma bir yığma komandamız var. Yəni, qruplarda yaxşı fərqlənən seçmə uşaqları yığma komanda dediyimiz bir saat var. Yəni, həmin saatda çalırıq uşaqları. Həmin orada yığma komanda olan uşaqlar pulsuz məşqlər keçirilir onlara. Məşqlər pulsuz olur, əlavə olaraq barsovqadır, trikodur, pal-paltardır, yəni əlavə nə ehtiyacları var, hamısı görülür. Əlimizdən gələn hər şeyi edirik ki, yəni uşaq həvəslənsin, həvəslənsin daha da, yəni o sıxıntılar onu idmandan soyutmasın, yəni barsovqası yoxdursa, kimdənsə barsovqa alıb yarış güləşməsin, öz barsovqası olsun ki, onun ayağı o barsovqaya uyğunlaşsın, onu hiss eləsin ki, sabah yarışa çıxanda yəni, hiss eləyə bilsin döşəyi. Və yəni, burada belə bir şey olur ki, əslində çox yaxşı strategiyadır ki, əslində o biri uşaqları da belə psixoloji olaraq hazırlayırsınız ki, siz də yaxşı olun, siz də eyni zamanda ödənişsiz gəlin bizdən dərs alın və eyni zamanda biz sizə lazım olan paltarlardır, nə lazımdırsa biz onları qarşılayaq. Əslində bu çox yaxşı strategiyadır və ümid edirəm ki, bu sona kimi də belə gedər. Gəlin o zaman biraz da qida haqqında danışaq. Məncə, bir çox insanın bu məlumatı bilməsi məcburdur ki, idmançılar necə qidalanmalıdır, necə neçə saat yatmalıdır məsələ, özə necə qulluq etməlidir? İdmançılar normal, yəni 8 saat normal yuxu saatı deyirik. Amma idmançılarda bu biraz çox olmalıdır. Yəni 8 saat axşam yatdın, səhər durdun, səhər sən duran kimi məşq edirsən. Məşq edəndən sonra sən gəlib yeməyini yedin, istirahət elədin. Və yatıb dincəlməyəsən ki, sən ikinci məşqin var.
Yəni bu hər vaxtda təsadüf eləmir, yarış qabağı olan vaxtlardır. Günorta məşqini qurtardın, gəldin evə, yenə yeməyini yedin, yatdın ki, axşam məşqin var. Axşam məşqində edirsən və gəlirsən evə, yenə yeməyini yedin, yatırsan ki, səhər məşqin var. Yəni bu yarış qabağı hardasa bir 2 ay bu rejimlə yaşayırsan. Qida idmançı yəni qazlı içkilərdən, energetik içkilərdən, rəngli içkilərdən, bildinizdə rəngli içkilərini deyirəm, rəngli içkilərdən yəni istifadə eləməmələri məsləhətdir. Yəni sırf ağır idman növləri, yəni güləşdir, boksdur, qaydasız döyüşdür. Yəni bunu bu idman növlərinə məşğul olan idmançılar gündəlik kalorini çox almalıdır. Məsəl üçün, yəni ət yeməkləri, ağartı məhsulları, yəni belə qidalardan istifadə etməlidir. Əlavə qidaları həyatlarından çıxartmalıdır. Yəni çörək kimi. Belə. Demək olar ki, sonlara yaxınlaşırıq və istəyirəm ki, yekun olaraq tələbələriniz haqqında danışaq və eyni zamanda onların bəhrəsini görmək üçün, çünki onlara bu qədər zaman ayırırsınız, təbii ki, bəhrəsini görmək istəyərsiniz əziyyətinizin. Onların bəhrəsini görmək üçün nələr edirsiniz? Bu prosesi danışaq. Sonra artıq hər kəsə məlum olar ki, siz nə işlə məşğulsunuz və uşaqları necə hazırlayırsınız? Gözəl sualdır. Biz bir illik proqramımız var. Yəni ki, biz mart ayında başlamışıq. Üzümüzə gələn martda bu bir il ərzində uşaqları bu yarışa hazırlamağa. Yəni ki, bura yay qəfəsi deyirik biz ona. Yəni uşaqlar qapalı yerdə qalır. Gündə 3 dəfə məşq edirlər. Yay qəfəsini biz keçdik. Bakuryanidə təlim məşq toplantısında olduq. Uşaqlar yaxşı fiziki bərk idilər və indi qış məşqlərini, gündəlik məşqlərini keçirik. Dekabrda gündəlik bir gündə 2 dəfə məşqlərimiz olacaq. Yanvar ayında bizim təzədən qış qəfəsi dediyimiz məşq toplantısı olacaq. Yəni qəfəs niyə qəfəs deyirik? Biraz belə qəribə səslənir. Yəni qəfəs yəni uşaq yəni komanda olaraq biz hamımız keçirik ora. Yəni səhər orada məşq olur, məşqdən sonra evə getmə yoxdur, orada qalınır. Günorta məşqi, axşam məşqi və heç ara çıxma yoxdur da, yəni telefon işlətmə yoxdur, çölə çıxma yoxdur, bir qohuma getmə yoxdur, heç ara ancaq yəni qəfəsdə qalırsan. Yəni o da nədir? Otellərin birində ya hansısa bir evdə qalırsan, yəni qəfəsli biraz qorxutmasın cəmaatı. Yəni belə, inşallah bizim məqsədimiz mart ayındakı Gürcüstan çempionatıdır. Uşaqları ona hazırlayırıq, onların fiziki hazırlıqları, texniki hazırlıqları, vitaminasiyaları, bunlar vacib olan şərtlərdir. Bizim iki tələbəmiz Bakuryanidə yay qəfəsində fərqlənən tələbələrdən oldu. O iki tələbəni biz inşallah ki Bakıya göndərəcəyik. Yəni orada Talih Məmmədovun yanında məşq eləyəcək. Həmin o iki nəfər uşaq. Və öz idman sahəsini daha da genişləndirəcək. Orada Azərbaycanda yəni dünya çempionu, Avropa çempionlarına bir zalda məşq eləmək, onlardan nəsə öyrənmək onun özü uşaq üçün böyük bir motivasiyadır. Yəni biz bunu bir 3 il bundan qabaq Rabil Məmmədovda yoxladıq. Yəni o tamam başqa bir getdi və Azərbaycandan qayıdanda tamam başqa bir uşaq qayıtdı. Yəni əlimizdən gələn hər şeyi edəcəyik ki, inşallah ki Marinolidən bir dünya, Avropa,
olimpiya çempionları çıxsın. Əgər təbii ki, uşaqlarınız üzərində bu qədər çalışırsınızsa və bu qədər əmək sərf edirsinizsə, ümid edirəm ki, onun qarşılığını görə bilərsiniz. Həmin uşaqlar çox uğurlu bir gənc olanlar gələcəkdə. Və bununla da yekunlaşdırmaq istəyirəm. Təşəkkür edirəm bugün gəldiniz. Siz sağ olun. Bizimlə öz uğurlarınızı bölüşdünüz, təcrübələrinizi bölüşdünüz, gələcək planlarınızı bölüşdünüz. Ümid edirəm ki, bir neçə aydan sonra, martdan sonra həmin uşaqların birini həmin bu studiyada qonaq edərik və öz təcrübələri haqqında, öz uğurları haqqında danışarlar. Təşəkkür edirəm və eyni zamanda sizlərə də təşəkkür edirəm, əziz izləyicilərimiz. Bugün bizləri izlədiniz, gələn verilişlərə qədər.